Sentyabrın 24-də Prezident İlham Əliyevin New Yorkda Amerika Birləşmiş Ştatları Ticarət Palatasının baş vitse-prezidenti Kush Choksi ilə görüşü olub. Söhbət zamanı Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında münasibətlərin strateji tərəfdaşlıq müstəvisinə qalxması, hazırda iqtisadi ticari əlaqələrimizin genişləndirilməsi üçün böyük imkanların olduğu bildirildi. Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında strateji tərəfdaşlıq xartiyasının hazırlanması məqsədi ilə strateji işçi qrupunun yaradılması haqqında imzalanmış anlaşma memorandumundan irəli gələn enerji, bağlantılar, süni intellekt və digər sahələrdə əməkdaşlığa dair müzakirələr aparıldı. Azərbaycanın və Amerika Birləşmiş Ştatlarının biznes dairələri arasında birbaşa əlaqələrin yaradılmasının və biznes nümayəndə heyətlərinin qarşılıqlı səfərlərinin təşkilinin vacibliyinə toxunuldu. Turizm sahəsində əməkdaşlığın inkişafı üçün böyük potensialın olduğu qeyd edildi. Kush Choksi biznes imkanlarının dəyərləndirilməsi üçün geniş tərkibli heyətlə tezliklə Azərbaycana səfər etmək niyyətində olduğunu bildirdi.